ötən gün Rus ordusu ciddi itki verdi siyahı. Ukraynaya dəstək üçün videonu bəyənib Kırım Ukraynadır yazar. Müharibə başlayana Rusiya ordusunun aviasiya texnikasının itkisi 44 təyyarə və 44 helikopterdir. Axaraz xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələrinin komandanlığı məlumat yayıb. Ötən gün Rusiya 3 helikopter Ukrayna Hərbi Dəniz Qüvvələrinin dəniz piyadası tərəfindən vurulub. Quru qoşunlarının Cənub Əməliyyat Komandanlığının hərbçiləri tərəfindən bir Su-25 hücum təyyarəsi və bir helikopter vurulub. Şimal Əməliyyat Komandanlığının hərbçiləri 2 Su-34 təyyarəsini məhv edib. Həmçinin 2 Su-30'un təyyarəsi olan 10 pası və bir neçə qanadlı raket zərərsizləşdirilib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə artıq Ukraynada 10 mindən çox Rus işğalçısı məhv edilib. Həmçinin Rus qoşunları 269 tank, 945 zirehli döyüş maşını, 105 artilleri sistemini itirib. Qarabağ separatçıları Kırvelxirin tanınmasını dəstəkləyən aksiya keçirdilər fotolar. Qarabağ separatçıları Donetsk və Lugansk Xalq Respublikalarının tanınmasını dəstəkləyən və hüququnun müdafiəsi üçün Xankəndidəki memorial kompleksinin ərazisində aksiya keçiriblər. Konkret Az xəbər verir ki, aksiya rəhbəri Arşak Abramyan Kırvelxirin müstəqilliyinin Rusiya tərəfindən tanınmasını alqışlayıb və bundan sonra da Arsaxın da tanınacağına ümid etdiyini sərsəmləyib. 100 min Ukraynalı döyüşə qoşuldum Aliya. Rusiyanın Ukraynaya təcavüzü başlayandan bəri 100 min Ukraynalı vətənin müdafiəsinə qoşulub. Axaraz xəbər verir ki, bunu Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar deyib. Qələbə qələbədir, amma Rusiya indi olduğu yerdə qalacaq. Şimal qonşumuz yanımızda olana qədər düşmənimiz olacaq. Ona görə də bu müqavimətə hər zaman hazır olmalıyıq, Malyar qeyd edib. Əgər Moskva Ukraynada özünün oyuncaq rejimini hakimiyyətə gətirməyə cəhd edərsə, ABŞ dövlət katibi Antony Blinken əmindir ki, Ukrayna Rusiya ilə Putinin planı üzrə baş tutmayan müharibədə qalib gələ bilər. Moderator Az xəbər verir ki, bu barədə Ukraynskaya Pravda qəzeti hərbi hava qüvvələrinə istinadən yazıb. Dövlət katibi deyib, əgər Moskva Ukrayna hökumətini devirməyə və özünün oyuncaq rejimini hakimiyyətə gətirməyə cəhd edərsə, 45 milyon Ukraynalılar buna bu və ya digər formada müqavimət göstərəcək. Blinken qeyd edib ki, müharibənin nə qədər davam edəcəyini bilmir. Bununla yanaşı Ukrayna xalqının fövqəladə dözümlülüyünü yüksək qiymətləndirib. ABŞ dövlət katibinin sözlərinə görə müharibə Putinin planlaşdırdığı kimi getmədi. Blinken təsdiq edib ki, beynəlxalq birlik Ukraynaya yardım etmək üçün mümkün olan hər şey edəcək. Habelə Putinin başlatdığı müharibənin dayandırılması üçün Rusiyaya güclü təzyiq edir. Bu ərəfədə NATO Ukrayna üzərində uçuşsuz zona tərbiq etməkdən imtina edib. Blinkenin Brüsseldəki mətbuat konfransında deyib ki, Alyans bunu Rusiya ilə geniş miqyaslı müharibədən ehtiyat etdiyinə görə etməyəcək. Prezident Zelenski bununla əlaqədar martın 4-də NATO rəhbərliyinə müraciət edib. O deyib, bugün NATO-nun rəhbərliyi uçuşsuz zona yaradılmasından imtina etməklə Ukrayna şəhərləri və kəndlərinin bombardman edilməsinə yaşıl işıq yandırıb. Siz səmanı bağlaya bilərdiniz, amma mən bilmirəm siz kimi müdafiə edə bilərsiniz. Türkiyə Rusiyanın yerinə keçə bilər, İngiltərədə bunu istəyir sensasiyon iddia. Rusiyanın Ukraynada hərbi yolla siyasi məqsədlərinə çatması mümkün deyil. Hətta Kiyev işğal olunsa belə Moskvanın burada formalaşdıracağı hakimiyyət legitim olmayacaq. Yeni Sabah Az xəbər verir ki, bunu politolog Məhəmməd Əsədullazadə deyib. Politolog bildirib ki, Ukrayna xalqı Rusiya ilə hakimiyyəti qəbul etməyəcək. Bir sözlə, Rusiya bu müharibəni ilk gündən uzub. Bununla belə düşünürəm ki, bu müharibə dünya nizamını dəyişəcək və yeni təhlükəsizlik sisteminin formalaşmasına gətirib çıxaracaq. ABŞ, İngiltərə və Türkiyə kimi güclər yeni konyunkturada söz sahibi olacaqlar. Rusiyanın Sabrasiya siyasəti fiyaskoya uğrayacaq. Putin Çeçenistan ssenarisini Ukraynada təkrarladı. Bununla isə Ukrayna xalqında Rusiyaya qarşı qəzəb və nifrət yaratdı. Bu əsrlərlə davam edən bir nifrət ola bilər. Çətin ki, indən belə Ukraynada kimsə bunu Rusiyaya bağışlasın. Məhəmməd Əsədullazadə qeyd edib ki, yeni dünya nizami formalaşır və yeni siyasi konyunkturada BMT kimi digər beynəlxalq təşkilatlarda da ciddi islahatlar gedəcək. Eyni zamanda Avropa İttifaqı və NATO genişlənəcək. Bu da təsadüfü deyil. Rusiya Ukraynaya müdaxilə etməklə Avropanın təhlükəsizliyi üçün yeni təhdidlər yaratdı. Bu müharibə nə ABŞ-ın İraqa müdaxiləsi, nə də Suriyada baş verənlərlə müqayisə edilə bilər. Çünki Rusiya bu bölgədə dövlətlərin sərhədlərini dəyişməklə yeni ittifaq qurmağa çalışır. Hesab edirəm ki, proseslər bu istiqamətdə davam etsə, Rusiya BMT Təhlükəsizlik Şurasından çıxarılacaq. Artıq bunun üçün yol axtarmağa başlayıblar. BMT Təhlükəsizlik Şurası yenidən qurulacaqsa, Türkiyənin burada yer alması mümkündür. İngiltərədə çalışacaq ki, Ankara burada yer alsın. Buna görə də Türkiyə, Ukrayna baş verənlərə biganə qalmır. Göründüyü kimi beynəlxalq müstəvidə ciddi dəyişiklik gedir.
Putin Ukraynada müharibəyə başlamaqla həm Rusiyanın zəiflədilməsi üçün zəmin yaratdı, həm də ABŞ-ın beynəlxalq müstəvidə oynadığı rolunu artırdı. Ukrayna müharibəsindən sonra ABŞ yeni dünya nizamında jandarm rolunu yenidən öz üzərinə götürməyə çalışacaq. Biden gözlənilmədən Rusiyalılara müraciət etdi. ABŞ Prezidenti Joseph Biden Rusiyanın Ukraynaya hərbi müdaxiləsi fonunda gözlənilmədən Rusiya vətəndaşlarına müraciət edib. Konkret Az xəbər verir ki, Ağ Ev rəhbəri müraciətini özünün Twitter səhifəsində yerləşdirib. İnanmıram ki, siz Ukraynaya belə dərin qohumluq, tarixi və mədəni bağlarınız olan ölkə və xalqa qarşı-qarşı belə qanlı dağıdıcı müharibə istəyirsiniz, Amerika lideri sosial şəbəkə hesabında yazıb. Qeyd edək ki, fevralın 24-də Rusiya Ukraynaya qarşı müharibəyə başlayıb. Hərbi əməliyyatların gedişində hər iki tərəfdən xeyli sayda hərbçi həlak olub və ya yaralanıb. Müharibə xüsusən Ukraynaya fəlakətlər bəxş edib. Bu ölkənin xeyli sayda dinc sakini həlak olub və yaralanıb, habelə şəhərlərin infrastrukturuna ciddi ziyan deyib. Zelenski, mən təslim olmuram, müqaviməti dayandırmaq olmaz. Bizim xalqımız, bizim Ukraynalılarımız geri çəkilmir. Mən təslim olmuram, müqaviməti dayandırmaq olmaz. Onlar işğalçılara qışqırırlar, evinizə gedin. Rusiya gəmisi kimi. Konkret Az xəbər verir ki, bunları Ukrayna Prezidenti Volodymyr Zelenski xalqa növbəti müraciətində deyib. İşğalçıların etirazı və təhqiri ilə yanmış Ukrayna torpağımızın hər qarışı bütün Ukraynanın qələbəsinə doğru bir addımdır. Bu bir ömür şansıdır. Ukraynalılar düşmənin girdiyi bütün şəhərlərimizdə bunu hiss edin, irəliləyin, Zelenski əlavə edib. Zelenski bildirib ki, müvəqqəti işğal olunmuş ərazilərdə yerli sakinlərin müqaviməti Ukrayna dövlətinin bərpa olunacağına əminlik yaradıb. Biz hamımız birlikdə dövlətimizi yenidən quracağıq. Buna inan müqavimətimizin enerjisi etirazımızla doldurulur, Ukrayna lideri vurğulayıb. Xersondakı azadlıq meydanı bütün Ukraynadır. Yerli əhalinin işğalçıları qışqırdığı Konotop küçələri Ukraynadır. Sizin şəhəriniz müvəqqəti də olsa, işğal altında olanda etiraz etmək xüsusi qəhrəmanlıqda dövlət başçısı əlavə edib. ABŞ dövlət katibi, Rusiyaya təzyiqlər konkret nəticə verir. Ukraynada hərbi əməliyyat başa çatana dək Qərbin Rusiyaya sanksiya təzyiqləri davam edəcək. Konkret Azın xəbərinə görə bunu ABŞ-ın dövlət katibi Antony Blinken Ukraynanın xarici işlər naziri Dmitri Kuleba ilə görüşü zamanı bildirib. Rusiyaya təzyiqlər presedentsizdir, konkret nəticələr verir. Lakin bu təzyiq davam edəcək. Müharibə bitənə dək təzyiqlər davam edəcək deyə Blinken vurğulayıb. Qeyd edək ki, bugün Ukraynanın xarici işlər naziri Dmitri Kuleba ABŞ-ın dövlət katibi Antony Blinken ilə Polşa-Ukrayna sərhədində görüşüb. Kiyev yaxınlığında Rus kolonu havada məhv edildi. Kiyev vilayətində Rusiya hərbi texnikasının kolonu Ukrayna silahlı qüvvələri tərəfindən məhv edilib. Axaraz xəbər verir ki, bu barədə Ali Radanın deputatı Viktoriya Sumar məlumat yayıb. İrpendən Stoyankaya Qoreniç istiqamətinə gedən Rusiya hərbi texnikasının kolonu Ukrayna silahlı qüvvələri tərəfindən havadan məhv edilib, məlumatda vurğulanıb. Bildirilib ki, İrpendə Rus kolonuna zərbə endirmək çətin idi.